Fəna Hüseynovu hazırlayıblarmış və onlar mənə Etibar Məmmədovun müdafiəçisi kimi, yəni onu təklif etmişdim ki, baş nazir olsun. Yəqin ki, bu da bir onlara imkan verdi ki, məni vəzifədən kənarlaşdırmaq üçün bu da öz rolunu oynadı. Və ondan sonra dediyim kimi o təlim baxışı video kasetə çəkildi, sonra Elçibəyin iş otağında ona baxılıb və onlar belə qərara gəlmişdilər ki, məni işdən kənarlaşdırmaqdan ötəri. O vaxtı bir həftə mi 10 gün keçmişdi, yanvar ayının axırları idi, Nurəddin Sadıqov başda olmaqla 64 nəfər Müdafiə Nazirliyinin işçiləri Gəncəyə təşrif buyurdular. Və onlar ora gələndə mən onları necə lazımdır qarşıladım, hörmətlə, izzətlə, nə məqsədlə gəldiklərini soruşanda onlar mənə dedilər ki, şəxsən Nurəddin Sadıqov, yəqin ki, mənim dediklərimi təsdiq edəcək. O dedi ki, Elçibək göstəriş verib ki, Seyfəlidə olan qoşunların hamısı döyüş bölgəsinə çıxarılmalıdır və hücum təşkil hücumə keçib yaşayış məntəqələrini heç olmasa bir neçə yaşayış məntəqələri boşaldılmalı. Və mən həmin vaxtda Nurəddin Sadıqova dedim ki, siz də hərbiçisiniz. Yəqin ki, bilirsiniz ki, həmin 92-ci ildə də qış çox sərt idi, soyuq qışlar keçirdi. Dedim, bilirsiniz, bu soyuqda, bu qışda qar dizdəndir. Nə cür dağlarda hücum təşkil eləmək olar, istər-istəməz biz həmin qoşunları döyüş bölgəsinə çıxartsaq, onlar orada soyuqdan donacaqlar, heç bir də yəni, uğurlu əməliyyatlarımız alınmayacaq. Və o mənim dediklərimi təsdiq etdi və dedi ki, Ali Baş Komandanın əmridir, bu əmir yerinə yetirilməlidir. Mən ona çox xahiş etdim, dedim, siz də bir daha Elçibəyə deyin. Mənim özüm də demişdim, ancaq Elçibəy demişdi ki, o əmirdir, mən Ali Baş Komandanım və əmir yerinə yetirilməlidir. Mən düz o vaxtı bilmirdim ki, məqsəd, onların məqsədi nə olmuşdu. Ancaq sonra, demək olar ki, bir neçə gündən sonra onların fikirləri mənə aydın oldu. Mənə dedilər ki, siz qoşunu döyüş bölgəsinə hücum əməliyyatlarını keçirmək üçün göndərməsəniz, onların dedikləri, yəni onlar belə qənaətə gəlmişdilər ki, güya mən qoşunu hazırlanmışam devlət çevriliş etməkdən ötəri. Mən Qurana and içirəm ki, mənim belə bir fikrim olmamışdır. Fikir ancaq o qoşunu hazırlamaqda erməni işğalçılarına qarşı olub, ancaq məqsədi olub, başqa bir məqsədimiz olmur. Və mən məcburiyyət qarşısında qaldım, həmən əmri yerinə yetirdim. Seyfəldə olan hərbi hissələri döyüş bölgəsinə hücum əməliyyatları keçirilməsi üçün göndərilməsinə əmr verdim. Və döyüşlərim də, döyüş iki istiqamətdə o vaxtı başladı. Ağdam, Əskəran, Ağdara, Vəng istiqamətində, yəni Xankəndi istiqamətində Ağdaradan hücumlar başlamışdı. O vaxtı da ki, xüsusi Elçibəyin tapşırığı ilə həmən qüvvələr döyüş bölgəsində dağıdılmalı idi. O istiqamətdə də iş aparılmışdı. O vaxtı hücum əməliyyatları alınmadı. Həm qışı nəzərə alaq, həm də indi istintaq materiallarından da aydın olur ki, həmən devirdə yəni xüsusi idarənin Ağdara istiqamətindən gündəlik verdiyi məlumatlardan belə göstərir. Görsənir ki, həmən istiqamətdə hücumların pozulmağı barəsində lazımlı kimi işlər görülüb və orada öz başınaçılıq nə vəziyyətdə olub. Yəni, orada heç bir devlət tərəfindən, iqtidar tərəfindən heç bir, yəni iqtidarın döyüş bölgəsinə göndərdiyi qüvvələr tərəfindən heç bir köməklilər göstərilməmişdi və
özümün pozulmağı məqsədiyle lazımı onlar tarafından işler görülmüştür. Ve özüm pozulandan sonra ben Qarabağ üzrə ikinci korpusun komandanıydım. Özüm pozulandan sonra ben əmr verdim Ağdara istiqamətindən bir hərbi hissənin çıxarılması, başqa hərbi hissələr orada dağıdılmışdı. Və əmr verdim ki, onlar dislokasiya yerinə qayıtsınlar və hazırlaşsınlar növbəti hücumə. Həmən devirdə də fərarilik etmiş əskərləri evlərdən çağırdırıb gətirsinlər hərbi hissələrə ki, gəlsinlər onlar növbəti tapşırığı gözləmək üçün. Növbəti tapşırıq ondan ibarət idi ki, yəqin ki, mənə işidirlər, o vaxt hamısı da bilirdi ki, mən oradan hərbi hissəni çıxartdım və o dağılmış hərbi hissələri də 143-cü hərbi hissəni də çıxartmışdım ki, Ağdam briqadasını dəyişəm, Ağdam briqadasını həmən qüvvələrlə əvəz edəm, Ağdam briqadasında olan batalyonları, hərbi hissələri seyfəliyə çıxardam, onlara lazımı təlimlər keçirilsin, lazımı silahla, sursatla təmin ediləndən sonra öz qabaqçı müdafiə mövqelərini tərtib götürdünür. Məqsəd bu olub və mən o vaxt özümün pozulmağına hələ qədər Elçibəyə də, Müdafiə Nazirliyinə də mənim müraciətim olmuşdu ki, hücum nəyə görə pozulub, mən xaiş edirəm, komissiya təşkil edib göndərəsiniz həmin döyüş bölgəsinə və onlar tərəfindən, komissiya tərəfindən arayış yazılsın ki, o hücumlar Ağdara, Ağdam istiqamətində hücum nə ilə hələ qədər pozulub. Komandanın sırf öz səlahiyyəti daxilindədir. Nə cür istəyir, o cür də əmri verə bilər. Hücum vaxtı, hücumə göndərilən qoşun olub. Gedib, hücum pozulubsa da həmən qoşun dislokasiya yerinə qayıdıb, növbəti hücuma hazırlaşmalı idi. Və əgər mən o vaxtı Ağdara briqadasından bir dənə əskərin geri çəkilməsinə əmr vermişəmsə, mən günahkaram. Onların Ağdara briqadasına heç bir dəxili olmuyor. Ancaq hücum üçün göndərilən qoşunlar olub. Hücum baş tutmuyor, hücum pozulub, kim tərəfindən pozulub. Yəqin ki, onu indi də istintaq materiallarında var. Ya indi, ya gələcəkdə, yəqin ki, bütün o məsələlərə aydınlıq gələcək. Xalqımız da doğru düzgün o işləri biləcək. Ayın 9-u idi, fevral ayının. Xalq cəbhəsi məni düşman çıxartdı, bəyanat verdi ki, mən xəyanət etmişəm. Və mən demək olar ki, ayın 9-unda Elçibəy Gəncəyə təşrif buyurmuşdur. Gəncəyə məni dəvət elədilər və mənə dedi ki, siz işdən kənarlaşırsınız, gözlüyüm mənim Bakıya qayıdan kimi fərmanı verəcəm. Ondan sonra da əmirlərim gəldi, məni kənarlaşdırdılar və mən həmən korpusda yerləşən mənə, yəni o vaxtda korpus hərbi hissədə yerləşirdi. O hərbi hissəni də uluflardan mən mühasirəyə alıb götürmüşdüm, mənə hərbi hissəni də. Bu vaxtda hərbi hissədən silah və sursatın təhvil verilməsi barəsində, yəni akt yazılmalı idi komissiya tərəfindən ki, orada olan texnikadır, silahdır, sursatdır, yəni düzdür. Yəni səhvdir, o mən o aktı gözləyirdim, yəni təhvil təslim aktını gözləyirdim ki, onu təhvil verəm ki, səhvdir gün yazmasınlar ki, buradan nəsə bir texnika əsikliyə, silah əsikliyə, sursat əsikliyə. Bununla nəvə qədər mən o hərbi hissədə oturub, komissiyada orada sıxlatlarda yoxlama aparırdılar. Mən də istər istəməz, yəqin ki, vəzifədə olanlar, ya ümumiyyətlə hərbədə olanlar vəzifəli şəxsdir. Mənim öhdəmdə olan o sıxlatlar idi, texnika idi, həmən hərbi hissədə yerləşir, mən onları təhvil verməliydim. Və mən orada ancaq o məqsədlə də hərbi hissədə oturmuşdum və gözləyirdim ki, komissiya öz işini qutarsın və mənə təhvil təslim aktını təqdim etsinlər. Bu vaxtda mənim yerimə Ağayev Rafiqi təyin elədilər və mənim yəqin ki, kasetlərim var, kasetlər də evdən müasir müsadirə edilib götürülüb. Həmin kasetlərdə, video lentdə yazı var ki, mən korpusu bayrağını həmin yeni təyin olunmuş komandir korpusa vermişəm və bütün orada olan əskərlərə mən çıxış edib demişəm ki,
hamınız bir nəfər kimi əsgəri zabitli Rafiq Ağayevə, Rafiq Ağayevin əmrlərini və tapşırıqlarını yerinə yetirəcəksiniz. Mən işdən kənarlaşmışam, ondan əlaqədar da yani məndən asılı nə iş var idi, mən onu vaxtı-vaxtında görmüşdüm. Ancaq orada sıxlatların təhvil verilməsini gözləyirdim ki, aktın bir nüsxəsini versinlər mənə ki, mən çıxım gedim, öz işimlə məşğul olum. Və o vaxtı məni dəvət etdilər, Elçi bəy yenə məni dəvət etdi Bakıya, mən gəldim Bakıya. Elçi bəylə saat yarım bizim söhbətimiz oldu. Elçi bəyin özü də dedi ki, bəyanatı veriblər, düzgün etməyiblər. Və mən orada izah elədim ki, mən bu qədər əziyyət çəkmişəm, məni kim adam heç vaxt vətənə xəyanət edə bilməz. Siz onu da yaxşı bilirsiniz, nəyə görə belə bəyanat verilib. Mən xahiş edirəm, o bəyanat geri oxunsun. Söhbətimiz belə olub, yaqın ki, Elçi bəy də mənim bu sözlərimi təsdiq edəcək. Elçi bəy mənə dedi ki, mən tapşıracağım Pənah Hüseynova. O bəyanətlə məşğul olsun, bəyanət geri oxunacaq. Mən söz verirəm sizə. Və şirkət yaradıldı. Mənə şirkətin, yəni yün şirkəti yaradıldı. Dedi ki, yün şirkəti yaradacaq, sizi də prezident təyin edirəm. Mən düzü dedim ki, nə lazımdır? Belə yün birlikdir. Bunu şirkət etməyin nə faydası var? Dedilər, yox da, indi bu həmi bəyanatla əlaqədar ki, məsələyə son qoyulsun. Mən gördünüz abi. Bəli. Mən o vaxtı səhərsi gözlədim. Pənah Hüseynov məni dəvət etdi. Mən onun qəbulunda oldum. Mənə maraqlı o idi ki, onlar verdikləri bəyanatı geri götürsünlər. Çünki onların haqqı yox idi o bəyanatı verməyə. Mən onlara üzlərinə də dedim, üzlərinə də dedim ki, sizin haqqınız yoxdur. O bəyanatı nə cür veribsiniz, elə də geri götürürüm. Onlar mənim bu sözlərimi təsdiqlədilər, dedilər, biz onu geri götürəcəyik. Ancaq səhərsi gün Pənah Hüseynovun yanına mən gəldim. Pənah Hüseynovun yanında bizim söhbətimiz oldu. O dedi ki, o bəyanatı geri götürmək belədir. Biz onsuz da bu fərmanı veririk, sizi prezident təyin edirik. Bəyanatı da sonra, bir-iki gündən sonra bəyanatın, yəni, düzgün olmaması barəsində növbəti bir bəyanat verdilər. Mən öz etirazımı bildirdim ki, mənə maraqlı deyil, siz məni prezident təyin edirsiniz şirkətə, ya nə edirsiniz? Onu saxlayın, mənim onun marağındadır deyil, mənim maraqlandıran bir bəyanatdır ki, o bəyanatı necə verirsiniz, elə də geri götürün. O mənə dedi ki, gedin siz, sabah görüşərik, mən bu işi yenə bir məsləhətləşim bəylə, ondan sonra mən sabahları görüşərik, mən sizə deyəcəm. Mən prezident aparatından çıxdım. Yasamalda qohumlarım yaşayırdı. Onlara gedəndə gördüm ki, binanın ətrafı mühasirəyə alınıb. Və mən orada dayanmadım. Oradan keçdim və getdim Gəncəyə. Getdim Gəncəyə, hərbi hissəyə. Sizə görə mühasirə alınmışdır? Bəli, mənə əmr vermişdir ki, mən orada tutulmalıydım. Mənə sonra məlum oldu ki, evə baskın ediblər bir saatdan sonra. Evə baskın ediblər, orada mənim sürücüm olub, orada yaşayan adam olub, tutub onları həbs edib gətirmişdir mən hansısa şöbəyə. O vaxtı mən Gəncədən tüm məsələləri bildim və Elçi bəylə telefon əlaqəsi yaratdım. Elçi bəy mənə dedi ki, bəy, siz haradan danışırsınız? Dedim, Bayıl türməsindən danışıram Elçi bəy. Bəs nə cür? Dedim, bəs mən gəldim, siz mənə dediniz ki, mən kişi kimi söz verirəm, siz o bəyanat geri oxunacaq, nə bilim, nə olacaq, ancaq siz öz dediyiniz sözlərin üstündə durmadığınız prezidentə yaraşmayan bir hərəkətdir. Prezident sözünü deyirsə, onu yerinə yetirməlidir. Ancaq siz dediyiniz sözləri yerinə yetirmədiniz. O dedi ki, mən xəbərim yoxdur bu işdən, bu İskəndər Həmidov öz başınaçılıq edir. Sizi həbs etmək o istəyib, mən istəməmişim. Dedim, o istəyib, kim istəyib? İskəndər Həmidov da siz prezidentsiniz, sizin nazirinizdir, sizin öz adamınızdır.
Məni həbs etmək istəyirdisə də elə məni prezident aparatında həbs edərdiniz və mən bura tək gəlmişdim. Nə bir silahlı adamla, nə bir məni bir müşahidə edən silahlı adamlarla gəlməmişdim. Mən sizə inanıb tək gəlmişdim, ora siz də məni həbs etmək istəyirdiniz. O mənə dedi, bu nəsə bir anlaşılmazlıqdır. Narahat olmayın, mən göstəriş verəcəm, sizin sürücünüzü də buraxsınlar, qohumunuzu da buraxsınlar. Nəsə bu məsələdən sonra Pənah Hüseynov bir neçə dəfə gəldi ora ki, ki bəy bəs o vaxtı düz eləməyib, yıxdılar hamısını İskəndərin üstünə. Ki, İskəndər Həmidovun öz başınaçılığı olub, belə olub, belə olub. Nəsə çox gəldi, getdi. Mən də ancaq o bəyanatı gözləyirdim və hərbi sədə dayanmağım, yəni öz iş otağımda olmağım onunla irəli gəlirdi ki, mən orada təbii təslim aktını gözləyirdim ki, mənlə doğru, düzgün, orada nə vardısa da onu düzgün olanı qəbul etsinlər və mənə onun bir nüsxəsini versinlər ki, səhərsiz gün orada nəsə mənim ayağıma yazmasınlar ki, texnikanı çıxardıb, ya əsik gəlib, ya silah uğrayıblar, ya neymişlər. Yəni, məqsəd ancaq onunla olub. Ondan sonra da ki, Kəlbəcər məsələsi getdi. Mən Kəlbəcərə dair də öz fikrimi... Yanınıza gəlib təhlilələr olmadı. Təhvil, orada təhvil təslim gedirdi və mən də gözləyirdim o təhvil təslimi o vaxtı. Nəticəsi olmadı? Nəticəsi belə oldu ki, həmən məsələdən sonra, yəni təhvil təslim gedə-gedə bir ay yarım, iki aydan sonra Kəlbəcərə hücum ermənilər tərəfindən, ermənilər hücuma keçmişdi Kəlbəcər istiqamətində və o vaxtı ermənilər Kəlbəcəri və Kəlbəcər rayonunun özü və Kəlbəcər rayonuna tabi olan kəndləri işğal edib, Ömər dağını götürüb, Toğana istiqamətinə enmişdilər. O vaxtı Dadaş Rızayev idi müdafiə naziri. Dadaş Rızayev gəldi, mən onda hərbi hissədə idim. Gəldi, mənlə xahiş etdi ki, bəs vəziyyət belədir, bugün sabah ermənilər Gəncəyə girəcək, Gəncə təhlükə qarşısındadır. Kömək etmək lazım. Dedim, Gəncə təhlükə qarşısındadır, Gəncəyə erməni girə bilməz. Lazım olsa, biz o istiqamətdə iş aparacaq. Deyin, görüm, siz nə deyirsiniz? Mən eşidim, bilim. Dedi ki, bəs Ömər dağı götürülüb, Ömər dağını geri qaytarmaq lazımdır. Yoxsa strateji yüksəklikdir. İstər istəməz, ermənilər hündürlükdə, biz çökəkdə, onlar əlverişli vəziyyətdədirlər. Onunla əlaqədar mənə xahiş etdi ki, hərbi hissə əmr verəcəm, hərbi hissə yaransın. Hərbi hissədə siz xahiş edirəm, köməkli edəsiniz ki, könüllülər dəvət olunsun, təcili bu hərbi hissə yaranmalıdır. Mən dedim, mənim gözüm üstə, mən məsələyə əl qoydum və razılığımı bildirdim. Və o vaxtı mən bütün rayonlara ismarış göndərdim ki, adamlarımı göndərdim ki, gedin o keçmiş döyüşçüləri dəvət edin ki, gəlsinlər, Ömər dağını götürmək lazımdır. Ermənilər Gəncə istiqamətində bizim hazırlaşırlar. Onların qarşısı alınmalıdır, yoxsa gəlib Gəncəyə çıxıb gedirlər onlar o vaxt. Və o vaxtı 709-cu hərbi hissənin əmri Dadaş Rızayev tərəfindən verildi. O vaxtı Pənah Hüseynov da, o birisi də o vaxtı Kəlbəcərdə idilər. Yəqin ki, video netlərdə də var ki, nəzər oradan çıxır əhalilə bir yerdə. O vaxtı həmən hərbi hissə yaradıldı. Üç günə də Ömər dağı ermənilərdən təmizləndi və mən o briqadaya komandir Dadaş Rızayevə özünə mən dedim, kim istəyirsiniz? Həmən adamı da komandir qoyun. Mən köməklik demirsiniz, mən köməklik edəcəm və hərbiçiləri, yəni döyüşçüləri yığacam ki, Ömər dağını götürmək. Ondan sonra da siz nə əmr etsəniz, o əmrə tabi olan adamlardır. Çalışın öz adamlar, siz kimə inanırsınız, onu da komandir qoyun. O vaxt Eldar Əliyevi 709-a komandir briqada Dadaş Rızayevin özü təyin etdi. Mən həmişə açıq danışmağı xoşlayıram. Həmişə də mənim tənqid edirlər ki, sən özü müstəntiq kimi aparırsan. Amma bu hadisələr elədir ki, məcburam burada müstəntiqin fikirləşdiyi sualları, prokurorun fikirləşdiyi sualları sizə sormalıyıq. Yəni, belə bir fikir var ki, o vaxtki iqtidarla münasibətlərinizin kəskinləşdiyi dövründə Kəlbəcərin təhvil verilməsində sizin rolunuz olub ki, ümumiyyətlə elçi və iqtidar təmiz gözlər düşsün. Belə də oldu.
Deyirlər ki, orada iştirak edib qoşuna rəhbəri yerlənərdə Sürət Hüseynov da, Dadaş Rızayev də, o biri də. Yəqin ki, bunların hamısının bundan xəbəri var. Deyirlər ki, həmin vaxtı biz aprelin harbısa birində gördük ki, üstünə Sürət Hüseynov yazılan maşınlar, biz üzü bərqə açırdıq, Murovdadan aşıb gəldi kəncə tərəfə. Amma onlar maşınlar gedirdi üzü Kəlbəcərə. Yəqin ki, oradakı əmlakı daşmağa gedir. O vaxtı mən sözümün əvvəlində də demişdim ki, 9 fevralda mən kənarlaşmışdım. Kəlbəcər ayının neçəsində Kəlbəcərə hücum edilib, onu götürsünlər, baxsınlar. Mən heç bir vəzifə daşımırdım. Mən özüm mühasirədə ola-ola mən Kəlbəcərə necə kömək etməli idim, mən bilmirəm. Deyirəm ki, o hərbi isə 709-cu hərbi isə mən bilən aprel ayının 13-də deyəsən, aprelin 13-də əmri verilib işdə var. Ancaq onlar gediblər Ömər dağını götürməyə. Gedib və Ömər dağını da 3 günə götürmüşdülər. Mən sözümün əvvəlində də demişdim, 9 fevraldan mən kənarlaşmış adam idim. Mən özümü qoruyurdum, mən heç kimi qoruya da bilməzdim. Nə rayon verə bilərdim, nə rayon ala bilərdim. Mənim heç bir ixtiyarım yox idi, nə elə bir səlahiyyətim yox idi, nə elə bir vəzifəm yox idi. Mən elə ifadədə gördüm, Dadaş Rızayev o barədə yazıb ki, Sürət Hüseynovla İskəndər Həmidovun arasında olan münaqişənin nəticəsi olmuşdu. Dadaş Rızayev Sürət Hüseynovla İskəndər Həmidovun arasında olan münaqişənin səbəbi olmamışdı. O, sənin tədbir görməməyin nəticəsində Kəlbəcər getmişdi. Və sənin rəhbərlərinin Kəlbəcərə baxımsız vəziyyətdə Kəlbəcəri turlamaqlarının nəticəsi idi ki, Kəlbəcər getdi. Ondan sonra da ki, yenə Ömər dağı götürüləndən sonra 709-un ləğv edilməsi barəsində xüsusi tapşırıqları olub. Allah keçənlərinizə rəhmət eləsin, atam rəhmətə getmişdim, mən yastaydım və mən hərbistiyə ayağımı da basmamışdım. Və özləri də yaxşı bilirdilər ki, 709-cu hərbi hissə yaranandan sonra mən hərbi hissəyə getməmişəm. Təşkil olunmasında rəhbəri etmişəm. Ondan sonra mən bu hərbi hissəyə ayağımı da basmamışam. Mən evdə oturub yasımı yola verirdim. İyun ayının 3-ü idi. Düz indi hardasa çıxış edirlər ki, 709-cu hərbi hissə əmrə tabi olmurdu. 709-cu hərbi hissə əmrə tabi olurdu və əmri yerinə yetirib Ömər dağını götürmüşdü. Ondan sonra da ki, Ömər dağından Gülistan istiqamətinə kimi müdafiə mövqeylərində durmuşdular. Yəni texnikası bütün döyüşçüləri orada idi. Şəhərdə olanları da, hərbi hissədə olanları da Gəncədə yerləşirdilər, haradasa bir 700-800 nəfərə yaxın idi. O vaxtı o hərbi 709-cu hərbi hissənin ştatına görə 4500-ə yaxın əskər və zabit olmalı idi orada. O vaxtı əmr verildi ki, indi deyirlər ki, əmri yerinə yetirməyib, Seyfəli poligonuna getməyib və mən iş materiallarından istinad edib deyirəm ki, Dadaş Rızayev ifadə verib ki, güya əmr verib ki, həmən hərbi hissə getsin, Seyfəli poligonuna, orada dislokasiya olunsun, Gəncədən çıxsın, bəli, Dadaş Rızayev. Onlar sizin əmrinizi yerinə yetirdilər və onlar Seyfəli poligonunda olmuşdular. Orada da ayın 4-ü səhərə kimi orada olmuşdular. Demək olar ki, 4-ü 4-ünə keçən gecəyə kimi orada olmuşdular. 3-ü günü. Bakıdan, Ağdamdan 16 dənə topu, yəni qrad maşınlarla bir yerdə 8 qrad, 8 detritçdir və ona lazım olan sursatını, oradan lazımı qüvvələri 4-cü günü səhər-səhər Ağdama hücum olunub ermənilər tərəfindən. Siz nəyə görə ayın 3-ündə oradan texnikanı çıxardıqsınız? Siz əgər bilmirdiniz ki, ön xəttdə olan əskərlər də, zabitlər də Ağdamın icra hakimiyyətindən tutmuş, əhalisinə kimi bilirdi ki, Ağdama hücum hazırlanır. Və həmən günü oradan o topu qıradı nəyə görə çıxardırdınız? Ermənilərə yaşıl ışıq yandırırdınız ki, gəlsinlər, Ağdamı götürsünlər. Zəhmət çəkib, Ağdamı qoruyaydınız. Nə vacib idi ki, ayın 4-də siz Gəncə istiqamətinə qoşun göndərirdiniz və əməliyyatı hazırlamışdınız. O əməliyyatı hazırlayanlar yaqın ki, Rusiya və İran kəşfiyyatına elçibək deyilsən özün. Yaqın ki, özün onlara işləyibsən sən, özün işləyibsən onlara və mən Bakıya sənin üstünə qoşun göndərməmişdim çevriliş etməyə.
Sən mənim üstümə qoşun göndərmişdin və mən o vaxt evimdə idim, yasımı yola verirdim. Atam rəhmətə getmişdi. O vaxt Elçi bəyin yaxın adamı da həmən üzün yerinə gəlmişdi, atamın üzün yerinə. Orada o mənə dedi ki, bunların fikri qətidir və sabahları bunları hərbi suya hücum edəcəklər. Mən ondan çox xahiş etdim və artıq dərəcədə belə xahiş etdim ki, bu müsəlmançılığa yaraşmayan bir hərəkətdir. Mən yasda olan adamam da, yasda adamam. Qoyun atamın 40-ını yola verin, sağlıq olsun. Ondan sonra nə cür deyirsiniz, elə söhbət eləyək. İstəyirsiniz, görüşək, söhbət eləyək. Nə cür deyirsiniz, mən hazıram bütün bu söhbətləri həll etməkdən ötürü hazır olan adamam. Mən lazımdır belə hərəkət etmək. Bu müsəlmançılığa xas olmayan bir hərəkətdir. Yas gedən bir evə siz hücumə keçəsiniz, ya yaslı adamı üstünə qoşun yeridəsiniz. Nə isə mən bu sözlərimi dedim və həmən axşamı 9-u, 3-ü, ayın 3-ündə saat 9 uydu, mənə dedilər ki, bəs Seyfəli poligonunu, təlim mərkəzini deyək, mühasirəyə alıblar, toplarla, texnikanla, canlı qüvvələ, canlı qüvvəyə yerləşdirilib Leylin kənddə, texnika, canlı qüvvə və topları da Seyfəli təlim mərkəzinin yanından magistral keçir, həmən magistralda post var, həmən postun qırağına demək düşdüyüklar, həmən topları da Seyfəli istiqamətdir. Mən düzü çox fikirləşdim və bildim ki, onların məqsədi Seyfəli təlim mərkəzində olan əskərləri öldürməkdir, tək silah da yox, onlar istəyirlər, ora hücum etsinlər, texnikanın toplanı istər-istəməz, o tərəfdə silahlı, bu tərəfdə silahlı. Hücumə keçsənsə də, danışıq yoluna olmuyorsa da, əgər bu danışıq yoluna siz heç bir söz demədən hücum edirsinizsə də, danışıq getmirsə də bu işdə, demək burada qan tökülməlidir də. Siz onu bilə-bilə həmən təlim mərkəzinin mühasirəyə alıb və səhəri tezdən onlar istəyirlər həmən təlim mərkəzi Seyfəliyə hücumə keçsinlər. O vaxtı mən göstəriş verdim ki, 3-ü, 4-ünə keçən gecə saat 1-ə 15 dəqiqə işləmiş, orada olan 700-800 nəfərə kimi əskəri hamısı gizlin yollarla şəhərə hərbi hissəyə daxil olsunlar. Seyfəli tərk eləsinlər ki, o xalqın gözünün qabağında olsun ki, kimlər güllə atıb, kimlər birinci bu qan töküb, kim o əməliyyatı birinci, yəni kim əməliyyata başlayıb, kim birinci atəş açıb, xalqın gözünün qabağında olmağı yaxşıydı, çünki başqa cür ayrı bir yolu da yox idi. O vaxtı Seyfəlidən saat 1-də orada olan hərbi hissənin əskər və zabitləri 709-luğun hərbi hissəsi yerləşən, yəni şəhərciyi yerləşən yerə saat 4-ünə keçən gecə saat 1-də həmən hərbi hissədə olmuşdur. Və səhəri tezdən heç bir xəbərdarlıq olmadan, heç bir əmr verilmədən həmi Seyfəliyə, həmi Gəncə 709-cu hərbi hissəyə hücum edilmişdi tanklarla. Yəqin ki, o vaxtı video yazıları da var, xalq da baxıb, görüb. O vaxt onlar hücumə keçib, hasarı da uçurtmuşdular və 709-un hərbiçiləri tərəfindən onlara heç bir atəş cavabı verilməmişdi. Texnika, qranatomyotu duran əskərləri görüb geri çəkilmişdilər və saat 9-da mən evdə idim səhərsi, mənim heç xəbərim yox idi. Mən yuxudan uyandım, mənə dedilər ki, bəs səhər tezləndən həmi Seyfəli, həmi 709-cu hərbi hissəyə hücum edilib. Yaralanan var, ölən var, belə mənə bir məlumatlar çatdı. Mən o vaxtı həmən hərbi hissəyə gedib öz gözümlə baxmaq istəyirdim ki, orada nə baş verib. Çıxanda gördüm ki, mən yaşadığım
ev mühasirəyə alınıb və mən on, orada olan əskərlərin birini çağırdım ki, gəlin görüm, nəyə əlaqədər də siz evi mühasirəyə alıbsınız. Mənə dedilər ki, bu əmirdir, biz sizi harada görsək güllələməliyik ya həbs etməliyik. Mənə deyəndən sonra mən də başqa, yəni başqa istiqamətdən evdən çıxdım, getdim, hərbi hissiyə daxil oldum. Mən orada daxil olanda gördüm ki, hərbi səni güllə borana tutublar. Mən hərbi hissiyədə ola-ola əmir gəldi, demək saat 6-da hücumə keçiblər, saat 9-da əmiri gətiriblər. Hərbi hissənin buraxılması haqqında olan əmiri. Nazir idinizsə də, ya Respublikanın rəhbərləri idinizsə də, heç olmasa o hərbi qanun qaydaya bir baxıydınız, o məsələlərə dair olan bir göstərişləri, kitabları oxuyaydınız ki, hər hansı hərbi səni buraxmaqdan ötürü, 11 gün qabaq, 12 gün qabaq əmir həmin hərbi hissiyə çatdırılır. Əgər o müddətdə hərbi hissə silahlarını və siz orada göstərdiyiniz kimi təhvil təslimi başa çatdırmasaydı, siz ora güc tətbiq eləməyə haqqınız var idi. Ancaq hücumə keçib, hücum alınmayandan sonra əmri gətirib ki, qanunlaşdırasınız ki, sizin ora etdiyiniz hücumlar hamısı qanunu olur. Siz çox yanılırsınız, siz özünüz böyük səhv edibsiniz. Orada tökülən qanlar da sizin ayağınıza yazılıb, sizin ayağınızdadır. Sonra da ikinci oraya getmişəm ki, vəziyyətlə əlaqədar örgənəm görəm burada, çünki o vaxtı həmən hərbi hissəni, yəni hərbi hissədə olan komandirlər, zabitlər tərəfindən müraciət qəbul edilmişdi və məni özlərinə vəkil təyin etmişdilər ki, onların hüquqlarını mən qoruyam və mən ona görə də bir millət vəkili kimi getmişdim ki, baxam görəm həmən hərbi hissədə nə baş verib və günah kimdədir, kim oraya atəş açıb, kim ölüb, kim yaralanıb. Və mən o vaxtı orada olarkən saat 10-a 15 dəqiqə işləmiş həmən hərbi hissəyə daxil olmuşam. Onun yarısında İsa Sadıqov əmri gətirib. Hərbi hissənin buraxılması barəsində verilmiş əmri. Mən açıq deyirəm, bütün hüquq mühafizə orqanları da, yəni o istintaqı aparan müstəntiqlər də eşidirlər ki, mən açıq deyirəm, ona mən bir şapalaq vurmuşam, yaxşı eləmişəm, düz eləmişəm. Nə cür olur ki, onlar hasarı uçurda bilirlər, texnikadan hücuma keçə bilirlər, əskərləri yaralaya bilirlər, öldürə bilirlər, onlara bir şapalaq vurmaq günah idi ki, siz qanunsuz hərəkət etmişdiniz. Və qanunsuz hərəkət edib, orada qardaş qanunu tökən də siz olmuşdunuz, Elçi bəy də başda olmaqla. Bəli, mən onu həbs etdim, dedim, bunu saxlayın, sağlıq olsun, baxaq görə bu nə məsələdir. Çünki o vaxtı mən Seyfəlidə 24 nəfər adam palatqaları və orada yorğan döşəyi qorumaq üçün adam saxlamışdım ki, səhər onlar gələndə heç olmasa boş deməsinlər ki, buralar boşdur, yiyəsiz. Dedim, oturun orada, yəli eləyin. Gələn olanda da bir hörmətlə, ehtiramla onları qarşılayın. Silah taxçılar sizə gizlənin orada bir yerə ki, sizə güllə dəyməsin. Gəlib, bəli, ora hücum ediblər, ateş aça-aça. Hücumə keçiblər, oradan 24 nəfəri tutub aparıblar, içində də bir patpatovnik olub, axsaqqal 65 yaşında, təpiyin altına salıblar, pis günə salmışdılar, tozda. Və onu da buraxmışdılar, demişdilər, bu axsaqqaldır, döymüşük, o heç olmasa bunu buraxaq, o birləri də davam eləyərək, yəni bunu buraxanda bunun özü mənə gəldi, danışdı ki, məni buraxdılar, ancaq onları hələ döyürdülər, təpiyin altına salmışdılar. Və o da gəlib mənə bu sözü demişdi ki, siz də həmən İsa Sadıqov həmən korpus komandiri idiniz o istiqamətdə. Siz onları döydürmüşdünüz, siz onlara təpik yumruq vurmuşdunuz, mən də sizə bir şapalaq vurdum. Və ondan sonra da ki, o vaxtı başladılar hərbi hissəni güllə borana tutmağa, mən də orada idim, hərbi hissədə idim, minomiyotlarla, tanklarla, avtomatlarla başladılar həmən hərbi hissəni güllə borana tutmağa. Saat 11-12-yə işləmiş olardı. Mənim bir o vaxtı da yanımda könüllü komandir batalyon olmuşdu. Mehman Əhbarov, Ələhbarov olub. Özü də Xalq Cəbhəsinin, Gəncə Şöbəsinin
rəhbəri olub. O vaxtı 709-cu hərbi hissə tərəfdən öz maykasını, köynəyini çıxardıb, ağ köynəyini ağaca bağlayıb, ağ köynəyi çıxardıb. 130-cu hərbi hissədə də siz yerləşmişdiniz, yəni siz göndərdiyiniz qüvvələr yerləşmişdi. O ağ bayrağı çıxardıb və qışqıra-qışqıra oradan sizin istiqamətə də gedirdi ki, yəni qardaş qardaşa güllə atmamalıdır, qan tökməyin, qardaş qanı tökməyin. Bu sözləri deyə siz onu snayperlə vurduğunuz yerində deyəsiniz. Deyin görüm, indi günah kimdə idi, məndə idi, yoxsa sizdə idi, ya o 709-də idi, ya onların üstünə göndərilən hökumət qoşunlarımı deyək, nə mi deyək, onlar deydi mi? Bəli, ondan sonra da siz həmən hərbistəni güllə borana tutmağı davam elətdirdiniz. İki nəfəri orada güllələnmişdiniz, ağ bayraq əlində olanı, bir də onun yanındakını. Ondan sonra da necə oldu, mən sizə deyim, bunu Gəncə camalı da bilir. Bilirlər ki, hadisə orada necə olub. Sonra da Gəncəlilər axışdılar, hamısı hərbi hissəyə köməyə gəldilər. Eşidiblər ki, davranı dağıdısınız. Oradakı o kazarmalar göz qabağında idi. Prezident Heydər Əliyev də orada olanda yaqın ki, özü də o yaqın indi o lentləri verirsiniz, o kazarmalarda özü gedir, öz gözünlə də baxmışdı onlara. Ki, o biri hərbi hissədən, bu hərbi hissənin kazarmaları dağıdılıb, yandırılmışdı. Və şəhər cəmadi gəlib 709-cu hərbi hissəyə girəndə mən xahiş elədim, dedim ki, bura girməyin. Bura güllə borana tutulur da. Gedin o biri hərbi hissəyə. Mən bu əmri vermişəm. Onlar da girdilər o biri hərbi hissəyə. Və mən də əmr verdim ki, bu tərəfdən saxlayın onları, bir dəvət edək, qonaq gəlsinlər, görək, nə idi, xeyri idi mi ki, buranı güllə deyirdilər. Bəli, o əskərlər də orada 100-1200 nəfərə kim adam var idi. Dedim, silahı var, sizə yaraşmır, bu silahları verin, mən burada saxlayayım. Kimə yaraşır, o bu silahları gəzdirsin, sizə yaraşmır da bu. Öz qardaşınıza əskər güllə atsınız, düşman qalıb orada. Əl-ələ verib düşmanın qabağına çıxmaqdan düşman qapını deyil. Qardaş qardaşdan səhv axtarır, ya qardaş qardaşa güllə atmaq buna qədər doğru düzgündür. Fakt da belə olur. Ondan sonra da ki, şəhərdə də ki, bilirsiniz ki, şəhərin ətrafında da onlar səngər qazmışdılar. Şəhər mühasirədə idi. Və bunun davamı olaraq dedim, bunlar silahı bilmirlər, düşmanı atsınlar, yoxsa öz qardaşlarını atsınlar. Ancaq öz qardaşlarını tuşladıqları üçün əmr verdim ki, gedin onların əlindən o silahları alın, el eləyin, qan tökülməz. Kirmişcə sözlə də danışıq yolunda. Silahları əllərindən aldım, özlərini də gətirdim, saldım bir yerə, dedim, bunlara mən iclas eləyəcəm, sözümü çatdıracam ki, başa salacam ki, ayıb ola, siz nəyə gəlmişdiniz? Ağdam əldən gedib, Ağdamı neçə dənə kəndi gedib, strateji yüksəklikləri erməni işğalçıları tərəfindən zəhd edilib, işğal edilib. Siz burada nəyə gəlmişdiniz bura? Gedəydiniz Ağdama. Prost onlara ümumiyyətcə də belə sadə desək, onları mən başa salmaq istəyirdim ki, siz düzgün istiqamətdə, düzgün istiqamət götürmüyorsunuz, ya düzgün istiqamətləndirməyiblər sizi. Ondan əlaqədar onlara bir-iki kəlmə söz dedim və dedim ki, hələlik mən sizi bu hərbi hissədən buraxmayacağım, ona görə ki, ola bilsin içinizdə bəziləri olsun ki, gedər yenə də silah götürər, təzəldən gələrlər, öz qardaşlarına güllə atarlar. Dedim, durun burada, birazdan sonra mən sizi evinizə buraxacağım, icazə verəcəm, gedərsiniz evinizə. Ancaq sizin o rəhbərlərinizlə mənə sözüm, söhbətim var, ondan əlaqədar da şəhərdə olan İxtiyar Şirinov olub, ondan sonra bəzi nazir müavinləri olmuşdu. Onları da mən xahiş elədim ki, buyursunlar, həmən hərbisi öz gözlərlə baxsınlar ki, hərbisi dağıdılıb. Və onlara necə lazımdır, öz qonaqpərvərliyimi göstərdim, kəbabını, yeməyini, içməyini verdim ki, yəni, susuz qalmasınlar. Amma mənə tutsaydılar, onlar bəlkə də mənə heç yemək də verməzdilər. Mən onlara kəbab da çəkdirib gətirdirmişəm, yəqin ki, eşidirlər. Demişəm, qoyun yesinlər, tox dursunlar. Sadəcə, elə də olub. A4-də səhər tezdən, deməli, onlar silahları təhvil verdilər. B4
belə deyək də sizə hücum edən qüvvələr və təşkilat olunurlar. Bəs aeroportda qırğın salmaq nəyə gərək idi? Axı ondan sonra aeroportda qırğın düşdü. Ondan sonra bəli, ondan 1-2 gün sonra mən o vaxt İxtiyar Şirinovdan savayı dedim ki, nazir müavinləri də var idi. Daxili İşlər Nazirinin müavini Müqalib Mamedov. Onun qaynatası 400 nəfərlə Gəncə aeroportuna gəlmişdi və oradan mənə məktub göndərmişdi ki, mənim kürəkənimi gəlmişəm kürəkənimi aparmağa, əgər onu buraxmasanız, mən Gəncəyə hücum edəcəm və qan tökəcəm. Mən də düzür kürəkənini də çağırdım, dedim qaynatanı başa sal, mən səni buraxası döyəm. Siz burada qan tökürsünüz, bu qədər adam əlak olub, bu qədər adam yaralanıb. Siz buna cavab verməlisiniz bu hərəkətlərə. Qaynatana bir növbəti bir dənə də sən məktub yaz, başa sal ki, o çıxsın, geçsin də, lazımdır qan tökmək. O da qaynatasına məktub yazdı, qaynatası dedi ki, yox, mən getməyəcəm, mən söz vermişəm, kürəkənimə aparmalıyım. Kürəkənin aparmalı da aparmalıdır. Məndə düzü o vaxtı Gəncə aeroport tərəfdən gələn yolda fos qurdurmuşdum. Demişdim ki, gəlib eləsələr, belə də atəş açmayın siz. Əgər atəş açsalar, atəş cavabı olaraq atəş açmağa mən icazə vermişdim. Ancaq demişdim ki, siz birinci güllə atmayın. Belə də olmuşdu. O vaxtı onlar Gəncə istiqamətinə irəlləmişdilər və mən göstəriş vermişdim ki, bir-iki dənə qıraq mərmisi atsınlar qırağa ki, görək onun səsindən onlar dayanıb orada dura biləcəklər, yoxsa gedəcəklər. O iki dənə qıraqdan ora düşməyinlə onlar Gürcüstanda bəndə almışdılar. Mən bunu deyə bilərəm, mən orada və həmən aeroportda həmən hadisə baş vermişdi, necə olmuşdu, onu da mən sizə dedim. Və bütün bu hadisələrdən sonra düzdür, ola bilsin deyirlər ki, Bakı istiqamətində nəyə görə lazım idimi, sualı da siz verəcəksiniz yaqın ki, lazım idimi ki, Bakı istiqamətində qoşunların göndərilməsi xeyr, lazım deyil. Ancaq nəyə görə mən o qoşunları göndərmişdim Bakı istiqamətində, xahiş edirəm, onu mən dinləyərsiniz və ola bilsin, mən düzgün hərəkət eləməyimi siz özünüz də görəcəksiniz ki, mən düzgün iş görmüşəm. O vaxtı Fəhmin Hacıyev Elçi bəyin başçılığı ilə müşavirədə çıxış etmişdi ki, komandanlığı ona tapşırsınlar, samolyotları qaldırıb Gəncəni bombalayacaq. Və mən də oturdum, fikirləşdim ki, dedim, ola bilsin ki, bunlar bu işi görə bilərlər, çünki gəlib orada bu qədər qan töküblər. İndi də samolyot nədir, lazım olsa peyk də qaldırarlar ki, Gəncəni yerinə yeysan edəsinlər. Onunla əlaqədar mən əmr verdim ki, biz çıxmalıyıq düzəngəha. Mən də xəritəyə baxdım, xəritədə ən yaxşı yer Hacı Qabul Navayi arasında qoyunlar otlayan yer idi, düzəngəh idi, dağlıq yer idi. Və mən qoşunu göndərdim, dedim ki, bilsinlər ki, qoşunlar da bombalasalar, oranı bombalasınlar. Dincə əhalinin nə günahı var, Gəncədə yaşayanların nə günahı var ki, sən samolyotu qaldırıb oranı bombalamaq istəyirdin. Mən də göndərdim, gəldilər Hacı Qabulda dayandılar. Ayın olardı 14-ü, belə 15-ü olardı. Siz də ki, qoşun toplayıb Gəncə istiqamətində gəlir, gəlmək istəyirdiniz. Yenə sizə 2 dənə mərmi dedim atın. 2 dənə mərmi atdılar sizə. Ancaq siz orada olan əskərlərin, mən biləni 2 nəfərini orada güllənə vurub öldürmüşdürlər. Dedim, 2 dənə mərmi qırada atın yanlarına, qırağa qoy düşdün. Qoy görək, onlar orada duracaqlarmı? Özü də Elçi bəyin deyəsən, yaxın adamları idi, xalq cəbhəsinin fəalları olub. O vaxtı gəlmişdilər, 2 dənə mərmi düşəndə onların biri də orada qalmamışdı. Bilmirəm, harada bənd almışlar da, ondan xəbərim yoxdur. Mən Bakıya nə texnika yeritmişəm, nə silahlı adam göndərmişəm.
Bakıdan vəzifəni qoyub getməkdə də sənin özün gedibsən. Özün qaçıbsan, mən səni qaçırtmamışam ki. Ya prezident aparatına mən hücum etmişdim. Mən prezident aparatına hücum etməmişdim, Bakıya da hücum etməmişdim. Bakıya bir dənə mənim texnikam girməmişdim. Və elə də əmrim mən verməmişdim. Heç birəsi də döydüm. Qaşmaq da sənin özün qaçıbsan, mən nə etməli idim ki? 4 iyun hadisələri çox qan qaraldı. Mən deyərdim ki, əhalimiz tərəfindən pislənən və ümumiyyətlə elə bir zümrə, elə bir qrup yox idi ki, lənətlənməsin bu hadisə, belə bir hadisə idi. Çünki qardaş qan axıdılmışdı. Yəni, vətənimizin, torpağımızın darda olduğu, işğal altında olduğu bir vaxtda qardaş qan tökülmüşdü. Siz 4 iyun 93-cü il hadisələrində əsasən kimləri günahkar bilirsiniz? Və siz bilən bu qardaş qanının axdırılmasından kimlərin xəbəri olur və kimlər buna rəvac verir? Mən bilən o vaxt ki, indi Milli Məclisdə o məsələyə siyasi hüquqi qiymət verdi. O vaxtı İsa Qanbər rəhbəri edib Elçi bəyin, yəqin ki, razılığından və Elçi bəyin razılığı da orada bilinir ki, prezidentdən icazəsi heç kimi əmələt keçirdə bilməz və sonralar mətbuatda da mən görürəm ki, Elçi bəy yazır ki, mən belə bir tapşırıqlar verdim, əmr verdim ki, bu məsələni həll eləsinlər. Pənam Hüseynov olub, İsa Qəmbər olub, bir də o vaxt işləyən nazirlər olub. Qadaş Rızayev, sonra da Daxil İşlər Naziri, Güc Nazirləri, İsa Qəmbər, Pənam Hüseynov, bir də Elçi Bəy, Əbül Fəzəliyev. Siz bilən bunlar bilirdim ki, bunun axı qanla nəticələnə bilər, yəni qardaş qan tökülə bilər, vətəndaş müharibəsi ola bilər. Bunlar bunu ölçüb, biçiblər, buna gediblər, yoxsa ağlarına gəlmir, belə fikirləşiblər ki, birinci zərbədən qorxu çəkiləcəklər, nəsə təslim olacaqlar. Belə şey sonradan araşdırıldı, araşdırılmadı. Çox yaxşı sualdır və mən istərdim elə sizin verilişiniz vasitəsilə həmən o adamlara çatdırım ki, olmazdı mı ki, ayın 4-də siz o əməliyyatı Gəncədə yox, Ağdamda keçirdərdiniz və siz bilirdiniz ki, 4-ü gün səhər tezləndən Ağdama hücum olacaq. Ayın 3-də, iyun ayının 3-də Ağdamdan texnikanı nə vacib idi ki, çıxardıb Gəncəyə göndərirdiniz, qardaş qanı tökmək üçün göndərirdiniz. Düşman Ağdama hücum edir, siz oradan texnikanı çıxardıb Gəncəyə göndərirdiniz. Mənim sualıma yaxşı sualdır. Yaxşı olar ki, bu suala onlar cavab versinlər. 3-ü günü Ağdamdan texnikanı çıxardıb və Ağdamı boşaltmaq kimə lazım idi? Ermənilərə lazım idi? Ya xüsusi kəşfiyyat idarələrinə başqa devlətlərin lazım idi? Bu suala onlar cavab verməli. Mən istəyərdim ki, burada İsa Qəmbərovun bir ifadəsini sizin yazdırsanım. Siz deyirsiniz ki, Bakıya qoşun çəkməcəkdim. İsa Qəmbərovdan sual verirlər ki, niyə görə istifa verdin, qoxdum istifa verdin, niyə geri çəkildin? Yəni siz də mətbuatda baxmışsınız, izləmişsiniz. O deyir ki, yox, Sürət Hüseynov Bakıya hücum edildi. Rayonlarda gələ-gələ yerli hakimlər dəyişirdi, icra başçıları dəyişirdi. Yəni yerlərdə, bölgələrdə öz adamlarını vəzifəyə qoydu və artıq yerlaqda da bu proses baş verəndə mən anladım ki, artıq biz uduzmuşuq. Yəni biz hərbi nöqtəyə nəzərdən onun qovanda duruş gətirə bilməyəcək, ona görə istifa verdi. Yəni qorxmusunuz. Siz yerlərdə doğrudan mı hakimləri dəyişirdiniz? Onlar buna qiyamadı verirlər. Yəni mətbuatı baxırsınız. Yerlərdə icra hakimləri dəyişilmir. İcra hakimləri öz iş yer otaqlarını qoyub, özləri çıxıb getmişlər, rayon boş idi. Onunla əlaqədar da yerli, yəni rayon soveti, şəhər soveti yığılışırdı. İcra hakimiyyəti seçki üsulunla seçilir. Kimləri təklif ediblər, özləri təklif edib, özləri də seçiblər. Yəni, rayon aktivi seçib onu. Heç kim orada zorla çıxardıb yerinə başqadan qoymuyor və heylə bir tapşırıq mən verməmişdim. Bu bir, ikinci də İsa Qəmbərin yaxın getməyini bilirsiniz. Mənə o vaxtda aydın oldu ki, İsa Qəmbər həmən əməliyyətə rəhbərlik etmişdi və mənim mən bir məsələni Elçi bəyin qarşısında qoydum ki, məsələ Gəncədə qan tökülməyinə kimlə rəhbərlik edibsə də onlar istifa verməlidirlər.
Və orada başdan da birinci səqamber gedirdi. Ona görə də səqamber istifasını verdi. Dördüyün məsələsinə Milli Məclis tərəfindən də baxıldı. Hüquqi siyasi qiymət verildi. Və mən həbs ediləndən sonra həmən dördüyün hadisələrində mən günahlandırılıram və indiyənə kimi onlar günahkar idi. Nə görə indi mən günahkar oldum? Və həbs edilmişəm, həmən maddədə mənə verilib, yəni o iş, yün işinlə əlaqədar mənə maddələr verilib və mən belə hesab edirəm, prokurorluq bu suala cavab verməli. İsa Qəmbər həmən əməliyyətə başçılıq etmişdi, Elçi bəyin tapşırığı ilə və güc nazirləri. Birinci gündə hamısı açıqda, mən də qazanmaqda. Bilmirəm bu nəcər olur. O vaxt mən yəni televiz işçisi olduğuma görə bu sualı verirəm. Sizə edilən ittihamlardan biri də buydu ki, Surət Hüseynov özünə bir kilit şirkət açıb orada. Yəni, ürək istədiyi təbliğat aparır dövlət əleyhinə, Azərbaycan birliyi əleyhinə və heç kəsə tabi olmur. Yəni, öyrə bir teleşirkət gəncədə açmağa ehtiyacı vardır mı? Sonra belə bir söhbət gəldi ki, o bölgədən olan adamlar sizə öz məhəbbətini mi deyim, ehtiramını mı deyim, gəlib o televizyonda bildirməsələr, siz onları cəzalandırırdınız. O, mən bilən düşman söz söhbəti deyindir, kimsə çıxardır, turluyub o söhbətləri ortaya hallandırırlar elə işləri. Mən elə bir teleşirkət açdırmamışam və heç kimdə məcburən gəlib orada mənə tərif deməyir. Mən ümumiyyətcə heç o işə fikir də vermirdim. Sizin milli qəhrəman adına layiq görməyiniz barədə çox söz-söhbət var. Mən bütün şayələri, bütün yazılan materialları, ümumiyyətlə, xalq arasında və ya digər şəkildə hallanan mövzuları toxunmuram. Sadəcə bir məqama sizin diqqətinizi çəkirəm ki, köhnə iqtidardan çox səlahiyyətli bir adam, indi mən onun adını efirdə çəkmək istəmirəm. Onun söylədiyinə görə sizə milli qəhrəman adı verilməyi belə olub. Rəhim Qaziyev girib Elçi Bəyin otağına, silah çəkib onun üstündə ki, mütləq bu fərmanı verməlisin. Yəni deyirlər, milli qəhrəman adının verilməyində ayrı-ayrı o vaxtlar, deməli, ya baş nazirin, ya deməli, dövlət katibinin dərkənarı olmalı idi. Bunların heç biri olmayıb, sadəcə olaraq Elçi Bəy caminin qorxusundan belə bir fərman imzalanıb. Mən onun marağında da olmamışdım. O vaxtı mən 123 polqun komandiri idim və həmin polq çıldırana kimi Şamiyan Ağdərə çıldırana kimi, yəni Xaçınçay istiqamətinə kimi getmişdilər və onların orada əziyyəti dolmuşdu, mənim də əziyyətim olmuşdu, hamının əziyyəti olmuşdu. İndi əziyyətə görə qiymət o vaxtı verilmədi, düzgün verilməmişdi, sonra o fərman verilmişdi. Fərman da verilmişdi, mən onu eşitməmişəm, bilmirəm ki, Rəhim Qaziyevlə ümumiyyətcə mənim elə bir münasibətim olmayıb. Sonra məsələsim ola bilsin ki, indi gəlib gedib mənim yanıma, yəni mən müasirədə olanda. Ondan qabaq elə bir münasibətimiz olmayıb. Bayaq siz dediniz ki, Əbülfəz Elçi bəyə ən böyük iradlarınızdan biri budur ki, o sizi İran və Rusiya kəşfiyyatından əlaqədə günahlandırır ki, siz o kəşfiyyatın adamı olmuşsunuz, Rusiya pərəst olmuşsunuz. Əgər Rusiya pərəst olmamışsınızsa, Rusiyanın adamı olmamışsa, niyə Rusiya qaçırdınız? Ölü başqa ölkəyə gedərdiniz. Türkiyə vardı, Ərəb ölkələri vardı. Elə bizim qardaş Orta Asiya ölkələri vardı, elə mütləq Moskvaya gedirdiniz. Belə idi ki, mən sizə deyim ki, mən birinci qaçmamışam, buradan getdim. İşdən, yəni tutduğum vəzifədən kənarlaşmış adam idim, mən sərbəst adam idim, istəyərdim, hara istəyərdim, gedə bilərdim. Onu siz yaxşı deyirsiniz ki, mən niyə Rusiyaya gedirdim. Mən getməyə başqa yerim də yox idi getməyə, çünki yol Rusiyadan keçirdi istər istəməz. Mən Rusiyaya getdim ki, burada qohum əqrəbə hamı ətrafıma toplamaq istəyirdim ki, heç olmasa bir orada fikirləşəm, görəm hara getmək olar. Mənim də xarici banklarda şotum olmayıb, pulum olmayıb. Ona görə xarici banklarda hesabım olmadığı üçün, pulum olmadığı üçün mən düzdür, Rusiyadan çıxacaqdım, ancaq bir gün sabah elə oldu ki, çıxa bilmədim. Mən Rusiyaya getdim ki, indi orada məhzindir, 1 milyona yaxın Azərbaycanlı yaşayır, qohumlar var, tanışlar var ki, onlar haradasa bir köməkli edərlər. Buradan gedən adamlar, haradasa bir 100-200-ə yaxın adam var idi, onların yerləşdirmək məsələsi var idi.
xaricə düzdür, mən gedə bilərdim. Ancaq mənim imkanım yox idi xaricə getməyə. Xaricə getməyi çox istəyirdim, ancaq imkanım yox idi getməyə. Ona görə də elə üstün tutdum ki, orada Rusiyada gizlənim, onsu da dedim Rusiyada da baş ayağı bilinmir. Məni heç vaxt tapa bilməzlər orada. Ancaq 2 ildən sonra, hardasa bir 2 il yarımdan sonra məni tutdular. Sizin o Rusiyada gizli yaşadığınız bir şəraitdə sizi dövlət gizlədirdi, yoxsa özünüz gizlənə bilirdiniz? Mən dövlət nə cür gizlədə bilərdi ki, mən Rusiyanın burada bazalarının hamısını zəbt eləmiş adam olmuşam. Mənə heç cür Rus dövləti məni gizlədə bilməzdi. Onlar məni istəyərdilər ki, tutub tez versinlər ki, həm Azərbaycan rəhbərliyin yanında hörmətlərə olsun, həm də indi başqa işlərini həyata keçirtmək üçün o da onlar üçün bir yaxşı bir işlərdən biri sayıla bilərdi. Ancaq mən gizlənirdim, onlardan da elə hamıdan da gizlənmişim. Bir ifadə işlətdiniz ki, xaricə getməyə imkanınız olmayıb, Rusiya yaxın olub, həm də qohumlar qarşı orada çox olub, xaricdə pulunuz olmayıb filan, yəni imkansızlıqda görə gedə bilməmişsiniz. Amma yəqin özünüz də eşitmişsiniz ki, Respublikada sizə bir çoxları narkobaron deyiblər. Yəni narkobaron da həmişə pulu çox olar. Mənə narkobaron deyənlər bilmirəm, o, hansı faqlara istinad edib narkobaron deyirlər. Mən onu bütün hamı bilir, Allah şahidim mənim Allahdır. Allahdan da yüksəkdə eşim durmuyor, dura da bilməz. Allah insanı yaradıb, insan da ona itaət eləməlidir. Mən heç vaxt narkobaron olmamışam, ümumiyyətcə o işlə heç vaxt məşğul olmamışam. Mənim, yenə deyirəm, yun fabrikində işləmişəm, ac olmamışam ki, gedəm hansısa elə bir pis yollara düşəm. Və mənim adıma qara yaxmaqdan ötəri birinci o sözü Ayaz Mütəllibov işlədib, mən tutulmamışam bir iki ay qabaq. Sonra mənə eşitdim ki, elə bir məqaləsi olub ki, narkobaron güya mən olmuşam, mən heç vaxt o işə baxmamışam. Mən heç vaxt xalqımın evlatlarını zəhərləməmişəm. Heç ümumiyyətcə heç o üzünü görməmişəm, o deyilən şey nədir? İndi mənim adıma Ayazın dediyi sözlərlə ola bilsin, burada da mən eşitmişəm, düzdür, televizor vasitəsilə bəzi adamlar danışırlar, düzdür, indi mənim adıma qara yaxırlar, yıxılmışam deyə mən niyə görə təpik deyirsiniz ki? Bir fikirləşin, görün nə danışdınız, bir əlinizdə elə bir faktınız varmı ki, mən kiməsə də elə bir şey satmışam ya satdırmışam? Həyatı bu elə şey olmur. Ola da bilməz. İnanın, yəni bizim həbsxanada söhbət eləməyimiz məni məcbur eləyir ki, mən sizlə çox səmimi danışam və bir çox sualları uduram demirəm. Çünki ona görə ki, siz bir ifadə işlədirsiniz ki, yıxılan ağacı baltalayarlar. Sonra nə siz, nə tanışaçılar belə başa düşməsinlər ki, sizin bu vəziyyətinizdən istifadə eləməyə bu suallar vermək istəyirəm. Dünyamızın belə bir narahat vaxtında, vətənimizin belə bir dar günündə, yəni torpaqla, işğalla, vətənlə bağlı belə bir ağır ittihamları daşımaq mənə belə gəlir ki, çox ağırdır. Bax, siz belə bir ağır ittihamların altındasınız. İttiham veriblər, kişinin başını şişələrdə. İndi, mən bilmirəm, bu nə məqsədlə o ittihamlar mənə qarşı irəli sürülüb. Sağlıq olsun, məhkəmə bu işə baxacaq. Mən ümid edirəm ki, məhkəmə haqq-ədalətlə bu işə yaxınlaşacaq və baxacaq.